Salam, xoş gördük, dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Əziz, dəyərli izləyicilərimiz, gecənin sehrində xoş gördük sizləri. İstəkli tamaşaçılar, bugünkü qonaqlarımızı mən sizlərə təqdim edirəm. Yenə də bir-birindən dəyərli, bir-birindən öz musiqisi ilə, sözləri ilə, ondan gözəl musiqi töhfələri ilə sizlərin görüşünüzə gələn dəyərli qonaqlarımı sizlərə təqdim edirəm, dəyərli izləyicilərim. Hamımızın sevimlisi musiqisi ilə, mahnısı ilə könüllərə yol tapan, qəlbləri belə yerindən oynadan, hər bir insanın ürəyində xüsusi yeri olan Nadir Bayramlı. Xoş gəlmişsiniz Nadir müəllim. Sağ olun, hər vaxtınız xeyli olsun, axşamınız xeyli olsun, əziz tamaşaçılar. Və elə mən sağdan başlayıram. Saməddin İmranoğlu, bildiyimiz kimi Saməddin də gözəl səsi ilə tez-tez verilişimizin qonağı olur və Saməddin öz muğamı ilə, seyyahı ilə doğrudan da o könülləri elə bil, o qəlbi yerindən oynadır. Saməddin bəy, siz də xoş gəlmişsiniz. Çox sağ olun. Və bizim hamımızın tanıdığı o barmaqları ilə könülləri oxşayan, insanların qəlbinə yol tapan Nizami Əsgərov. Bu yanımda həmişə milli adət-ənənələrimizdən danışırıq, milli dəyərlərimizdən danışırıq və onların içərisində milli geyimlərimizdən də həmişə söhbət açırıq. Milli geyimləri geyinən bizim bu gözəl xanımlar, ümumiyyətlə Azərbaycan xanımlarını ən gözəl göstərən onların milli geyimləridir. Və bugün o milli geyimləri ilə daha-daha gözəlləşən Pəri Məclisinin iki gözəl xanımı, Şairə xanımı verilişimizin qonağıdır. Güllü xanım Tomarlı və Südabə xanım İravanlı. Hər biriniz dəyərli qonaqlarım, xoş gəlmişsiniz. Və doğrudan da bir-birindən dəyərli qonaqlarımın haqqında o qədər söz deyərəm ki, amma ona vaxt da çatmaz. Niyə vaxt çatmır? Adam var, qısa söz deməklə söz tapmaq olmur ki, ay Allah, buna ayrı nə deyim? Amma mənim qonaqlarım elə qonaqlardır ki, həftələrlə, günlərlə danışsaq, bir saat yarım yox, 3 saat yarım da çatmaz. Doğrudan deyirəm, bu həqiqətən o bütün gözəl sözlər hər birinizə aiddir, hər biriniz ona layiqsiniz. Dünyanın ən gözəl sözləri, tərifi sizə həqiqətən layiqdir. Və dəyərli qonaqlarım, bugünkü mövzumuz dəyərli tamaşaçılar, musiqi psixologiyası. Mövzumuz bax belədir. Çünki 3 dəyərli bizim musiqiçilər var, gözəl öz musiqiləri ilə doğrudan da öz sözlərini demiş insanlardır və 2 gözəl şairələrimiz buradadır. Ona görə mövzunu, musiqi psixologiyası belə bir mövzu qoyduq. Telefon nömrəmiz 510-38-06. İstəkli tamaşaçılar, dəyərli mənim gözəl izləyicilərim. İstədiyiniz anda bizimlə canlı telefon bağlantısı yarada bilərsiniz. Könlünüzdən nə mahnı keçir, kimdən danışmaq istəyirsiniz, kimə ürək sözləriniz var, dilim topuq çaldı. Hə, istəyirsinizsə bizim dəyərli qonaqlarımızla birbaşa canlı bağlantı yarada bilərsiniz. Çox gözəl olar. Deyirəm ki, bax, bugünkü mövzumuz musiqi psixologiyası, Nadir müəllim. Bəli. Bax, bu musiqi psixologiyası deyəndə bəzən insanlara normal formada çatmır. Nədir musiqi psixologiyamız? Dilşad xanım, əslində bir daha yeni qoşulan tamaşaçılarımızla salamlayayım. Bugün çox gözəl bir mövzu demək olar ki, açmışsınız. Musiqi öz-özlüyündə çox Allahın verdiyi bizə bir neymətdir. Musiqi sanki həyatın harmoniyasıdır, özüdür. Musiqi insanın canından sanki bir parçadır. Musiqisiz siz dünyanı bir təsəvvür edin. Mümkün Necə deyil. Necə olardı? Hə? Heç nə. Əslində, tək musiqi bizim ifa etdiyimiz musiqi deyil ki, musiqi səsdən ibarətdir, bu aydın məsələdir. Məsələn, suyun axışı belə özü musiqidir. Musiqidir. Yarpağın xışıltısı, musiqi. Küləyin uğultusu. Onu duymaq lazımdır həm də. Sadəcə duymaq. Musiqi həm də elə duyğunun özüdür. Bəli. Hissiyyatdır.
Musiqi həm insanı kövrəldə bilir, həm insanı coşdurur. Elə də ola bilər ki, o normal formada çatdırmayanda insanı uzaqlaşdıra da bilər. O da ola bilər. Ona görə də psixologiyadır, insan psixologiyasına bəli, necə təsir eləməyindən asılı. Musiqi haqda yəni çox danışmaq olar. Mən hər zaman bir söz deyirəm, efirlərdə dəfələrlə demişəm bu sözü. Ki, musiqi incəsənətin bir çox qolları var. Amma ən əsas qollarından da biri elə musiqinin özüdür. Niyə? Musiqini qiymətləndirmək, onun düzgün qiymətini vermək çox çətindir. Niyə? Musiqini eşidib ancaq onun dəyərini verə bilərsən sən. Onu da duya bilən insan. Elədir. Amma məsələn heykəltaraş var, onu baxıb onu dəyərləndirə bilərsən. Rəssamın hansısa bir işin, hansısa bir xalça toxuyan kimsə ona baxıb qiymət. Amma musiqini eşidib qiymət vermək, elə deyin Nizami müəllim. Çox çətin. Elə bu anda deyirəm ki, Nizami müəllim, hər biriniz sözünüzü deyəcəksiniz. Elə ki, bu musiqi duyumundan danışdıq, musiqi psixologiyasına toxunduq. Nadir müəllim düz dedi ki, suyun o şırıltısı, bulağın o baxış, adam bir bulağa baxır, təbii bulaq öz-özünə yerdən çıxmır. Bax, onun da öz səsi, adicə quşların səsi, o otlar külək olur, bir-birinə dəyir. Onun özü də elə bir musiqi duyumudur. Deyirəm, bu anda hər biriniz sözünüzü deyəcəksiniz. Bu anda elə Nadir müəllimin gözəl bir musiqisini eşidək. Qoy görə elə o musiqi duyumu, o musiqi psixologiya hər birimizə necə çatır. Onu elə birbaşa canlı şahid olaq. Olarmı? Nə oxuyacaqsınız, nə ifa edəcəksiniz? Bir həzm musiqi oxuyum, çünki gecənin bu anda məhz dincəlmək olur. Ürəklərə biraz sərinlik gətirən bir mahnı oxuyacağım. Çoxdan yazdırmışam bu mahnını, sözün düzü. Amma efirdə çox az-az oxumuşam. İndi bu yaxınları bir dəfə oxudum bir başqa kanalda. Bugün burada sizin üçün də onu oxuyacağım. Bu mahnının adı Yanımda Olsan deməkdir. Türk müğənnisi Mətin Şəntürkün repertuarındandır. Amma bizim musiqiyə, yəni bizim xalq musiqisinə çox yaxın bir mahnıdır. Elə isə buyurun, elə bizim də o musiqi duyumuz bir balaca öz yerinə gəlsin, həqiqətən elə əsl musiqini duyaq, eşidək, biz də bir dincələk o musiqi ilə. Bugün sevmem.
gitmek mən kolay yol, sən kalmayı dənə. Çok ihtiyacım var beni bugün sevmeye. Gitmek mən kolay yol, sən kalmayı dənə. Nadir müəllim, var olasınız. Allah sizi qorusun. Doğrudan da, bax, musiqi duyumu budur, bax. Musiqi psixologiyası, bax, elə burada aşkar olunur ki, bir musiqi əgər insanın çatırsa, onu duyursansa gözəl, o səni xəyallara aparırsa, bax, musiqi budur. Bir sirri açım, üzr istəyirəm, zaməliyyəm fikir deyəcək. Əslində, bu mahnını mən özüm də eşidəndə çox bəyənmişdim, neçə illərin mahnısı. 10 ildən biraz da artıq olur bəlkə. Efirdə eşidəndə mənim, üzr istəyirəm, həyat yoldaşım dedi, bu çox gözəl mahnıdır, mahnıdan xoşum gəlir. Heç onun özünə demədən, mən düşündüm ki, anda elə həm özüm də sevdiyim üçün, həm də onu sevdiyi üçün mən bu mahnı oxuyacaq. Nə gözəl, oxuyacağım. Nə gözəl. Yani, Nadir bak, qardaşım yaxınlaşır. Alqışa biz Nadirlə gənclik devrində bərabər uzaq Sibirdə gedib Azərbaycan məclisləri idarə eləmişik. Özü də çox xoş ki, o Tümen vilayətində, oradan da rəhməti Fərman Salmanovunu qurduğu o qəsəbələrdə, o kəndlərdə biz orada gözəl çıxışlar. Hə, neçənci illərdir. Nadir, sənə də bütün musiqiçi dostlarımızla, mənim öz qarmaş olan kolleqlarımızı salamlayıram. Avtandil müəllimin bu günləri ad günüdür, ona da can sağlığı. Oradan təbrik edirəm. Və onun simasında bütün qarman ifaçılarına, bütün incisənətə salamlar deyirəm. Elə sizin də ad gününüz yaxınlaşır 28-i. Elə sizin də ad gününüzü təbrik edirəm. Bizim reklam dəqiqələrinə az qalıb, ona görə elə bax bu ad günlərinlə bağlı hər bir ad günü olan dəyərli bizim sənət aləmində olan və yaxud da bizim dəyərli izləyicilərimizin kimin ad günü varsa onları təbrik edirik. Reklamdan sonra da gözəl bir musiqi ilə hamını təbrik edirik inşallah. Reklam dəqiqələrimiz bitdi. Bizim Gədəbəy rayonunun Qoşablaq kəndi, zamanında Tovuz bölgəsinin olub o kənd və Qoşablaq kəndindən bizim bütün kənd cəmatı indi bizə telefon etdilər ki, düşə bilmirik və hər birinizə salam göndərirlər. Şahin müəllim zəng vurdu, xüsusi sizə
Nadir müəllim sizə, hər birinizə, sizlərə salamlarını yetirdi bütün kənd adından və mən də buradan Qoşablaq kəndinə, öz doğma kəndimə, Elim obama doğrudan da təşəkkür edirəm və qucaq dolusu salamlarımızı yetiririk. Var olasınız, əziz olasınız ki, dəyərli izləyicilər, siz gecənin bu anında yəni ekran qarşısında əyləşirlər və sizi kimi dəyərli qonaqların gözəl musiqilərini eşidirlər, söz söhbətlərinə qulaq asırlar. Bir telefon bağlantımız var. Alo. Alo. Bəli. Salam, mələkim. Ay, əleyküm əsalam. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Hüseynov Arifdir sizin narahat edən. Mən orada Nizami müəllimi, bizim ustad sənətkar, Qarmon ustası, Qarmonu Azərbaycan dilində səsləndirən Nizami müəllimi gördüm. Yəni, Nizami müəllim bildiyiniz kimi bizim görkəmli sənətkarımız Zeynəb Xanlarovanın ansamblında uzun müddət, yəni 18 ilə yaxın çalışmışdır. Hələ bu yaxınlarda da mən onu Yeni İl bayramında gördüm. Mən bir dəfə sizin qonaqları hamısını salamlayıram. Yəni, onlara öz sənətlərindən nailiyyətlər arzulayıram. Çox xoş olardı ki, Nizami müəllimin ifasında bir yaxşı musiqi səslənsin. Biz də feyziyab olaq. Çox təşəkkür edirəm Arif müəllim. Minnətdaram sizə. Çox yox, Arif müəllim dedi, təqdim elədi. Leningraddan Azərbaycana qonaq gəlib Arif müəllim. Çox təşəkkür edirəm, var olasınız. Allah sizi qorusun. Əlbəttə, Nizami müəllimin ifasında bəli, bizim dəyərli xalq artistimiz Zeynəb Xanlarovanın ansamblında bəli, uzun müddət yəni, bəli, çalışıb, əməkdaşlıq eləyib və hal-hazırda yenə də öz fəaliyyətini davam etdirir. Və sizin kimi dəyərli tamaşaçılar üçün bizim dəyərli sənətkarlarımızı çağırırıq ki, hər biriniz xalq üçün tamaşaçı alqışınla həmişə böyük bir mükafat alan bu dəyərli sənətkarlar, əlbəttə sizin kimi dəyərli izləyicilər üçün biz çalışırıq ki, sizlərin rəyiniz olsun. Əlbəttə, Nizami müəllim gözəl bir ifa eləyəcək. Dilşad xanım, musiqi psixologiyasından söz düşünmüşkən, mən qeyd edim ki, bayaq Nadir qardaşım çox düzgün idi, siz də həmçinin suyun şırıltısı, bulaqların özünün o göz yaşı şırıltısı və mən deyərdim ki, bizim analarımızın laylası ilə biz böyüdüm. Bir deyə görə, Azərbaycanın musiqi psixologiyasını biz gözəl bilirik. Yəni ki, onu bizə beşikdəykən analarımız verib. Allah onların qalanlara can sağlığı, dünyasını dəyişənlərə Allah rəhmət eləsin. O musiqi psixologiyası biz o köklərimizə, o mənəviyyətimizə, adət-ənənələrimizə sadiq qalaraq bugünkü gündə çalışırıq ki, həmin o musiqini ziyarət edək burada öz sənətimizdə. Çox təşəkkür edirəm Nizami müəllim. Nizami müəllim, indi siz əlbəttə tamaşaçılarımızın, bizim dəyərli izləyicilərimizin xahişi ilə gözəl bir musiqi ifa eləyəcəksiniz və Qarmondan sonra da gözəl biz bir şeir də dinləyək xanımlarımıza da. Sudan, çeşmədən söz düşmüş ki, yəni mən küçələri səhətmişəm, dalıcadan bir oynaq hava. Buyurun.
olun. Çox təşəkkür edirik. Biraz az qaldıq ki, az qalmışdıq ki oynayaq. Çox qalmışdı. Sağ olun, sağ olun. Çox təşəkkür edirəm. Var olasınız. Toylarını görürsünüz. Amin inşallah. Mən deyirəm ki, bir gözəl şeir eşidək. O şeirdən sonra bizim Saməddin bəyin ifasında gözəl bir xalq mahnısı. İndi orada bilmirəm, muğam da oxuyur, gözəl. Hansını istəsə onu oxuyacaq. Və bizim bu dəyərli gözəl xanımların ifasında gözəl bir şeir. Buyurun. Kimlər qoyub insanlığa halalcan? Haq mərifət, yanan ürək, saf vicdan. Bir musiqi. Ürəkdən söylərəm, eşitsin cahan, ona salam olsun, güllü illərdən. Tali çalxaladı nəhrində məni, qəhr etdi zamanın qəhrində məni. Axtaran axtarıb tapa bilməsə, qoy görsün gecənin sehrində mənim. Aa, nə gözəl. Dilşad xanımın üzünün nurunun sehrində, gözəl musiqiçilərimizin musiqisinin sehrində, sözümüzün sehrində, gecənin sehrində bütün televiziya tamaşaçılarını ürəkdən salamlayıram. Güzeyli, güneyli bütöv Azərbaycanımızı, Dərbəndimizi, Borçalımızı, qürbətdən bizi izləyən bütün seyircilərə salam olsun. Var olun Dilşad xanım, təşəkkür edirik. Bizi verilişinizə dəvət elədiniz. Bizi sizin musiqilər bizdən aldı, bilmirəm xəbəriniz oldu mu? Könlümüzə o qədər dinçdik, o qədər rahatlıq gətirdi. İnanın Allaha, bu günü məsəbinə keçmişdi. Mənim ruhum dincəldi, var olun. Siz incə deyirsiniz ki, musiqiyə dəyər verilməlidir. Əşi, musiqinin özü qəlbə yol tapmalıdır. Məncə əsr musiqi odur. Var olun, sağ olun. Çox təşəkkür edirəm, var olasınız. Elə bu anda Saməddin bəy. Siz nə oxuyacaqsınız, nə ifa edəcəksiniz? Çox sağ olun, Dilşad xanım. Mən də fürsətdən istifadə edib tamaşaçıları salamlayıram. Daimi izləyiciləri, gecənin sehrində proqramı. Həqiqətən çox gözəl bir proqramdır. Gözəl aparıcısı var. Gözəl qonaqları olur. Həmişə izləyirik biz özümüzlə. Və burada səhnəsi var. Gözəl səhnəsi var. Həqiqətən əsl dahilər. Hər birinizin gözəl günü olsun. Və mən indi bir mahnı ifa edəcəyim mahnı bizim Laçının gözəl oğlu. Hal-hazırda sənətdə deyil, amma gözəl sənətkar olub. Hər halda yəqin ki, üzü o tərəfdən Nadir müəllimdə tanıyar adını deyəcəm. Habil Məmmədov hal-hazırda sənətdə deyil. Çox gözəl bir səsə malik idi, gözəl beyinə, gözəl ürəyə sahib idi. Allah ona can sağlığı versin. Amin. Allah musiqisi də, sözləri də ona məxsusdur. Aranjmanı Mahir Tahiroğlu, Ayaz qardaşım mənim, İmran oldu onunla bərabər. Sözləri də elə özünə aiddir. Ha, bilmədim. Nə gözəl. Buyurun. Buyurun, gözəl.
Nə gözəl. Gözəl xanımlarımız da milli geyimdə laf belə yerinə düşdü valla. Çox təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Var olasınız. Canlıdır, canlı düşmüşdür. Bu anda doğrudan da adam o milli geyim geymək istədi. Bir kəlağayı bağlamaq istədi. Mən xanımlara paxıllıq elədim. Ev yoxdur. Hə, valla gözə gəldi. Bu bir göz muncuğu düşdü yerə. Doğrudan da həqiqətən könlümə keçdi bax kəlağayı, milli geyim. Kəş, bəzən deyirlər ki, keçmişə qayıtmaq yaxşıdır, qayıtmaq. Amma mən istəyərdim ki, Azərbaycan xanımların hamısı bax belə geyimdə olsun. Bu cür musiqi olanda da hamısı gözəl milli, içi özüm qarışıqlı. Yəni ki, bu bizim gözəlliyimizdir. Və bir daha təşəkkür edirəm. Elə bu anda deyirəm ki, Rişad xanım, zədən bir yəni xanımlara bir sual verim, görüm bu musiqi onların qəlbinə bir yol tapdı. Yol tapdı ki, durdurlar, çıxan rəqs elədilər də. Musiqi elə bir loğmandır, musiqi məlhəmdir. Musiqi insanın ruhudur, ana laylasıdır. Musiqi həm də ah naləmizdir, ağımızdır, gülüşümüzdür. Bəzən
mən şəxsən özümü deyim, xəstə vaxtlarımda ürəyimə yatan bir musiqini, bir mahnı eşidəndə mən inanın ki, dərmənsiz, məlhəmsiz sağalıram. Əlbət ki, çox gözəl idi. Allah sizə can sağlığı versin. İnşallah. Sudaba xalı tərpədə bildinizsə, demək təşəkkür edirəm. Hə, doğrudan da. Allah, inşallah Allahın əlində hər şey bir möcüzədir. İnşallah Allah sizə o qədər gözəl şəfa verəcək. İnşallah Allahın izni ilə hər şey gözəl olacaq. Əlbəttə, musiqi ilə, musiqi də insanı sağaldır, onu da bir məlhəmdir. Və özdə bizim Samədin bəyi bu yaxından qastrola da hazırlaşır. Özbəkistana yoxsa hara? Özbəkistana. Rüşad xanım, yaxınlarda, deyəndə haradasa mart ayının bu ilk günlərində dəvət almışam. Yəni Novruz bayramı ərəfələrindədir. Özbəkistana. Özbəkistana. Nə gözəl. Özbək mahnısı bilirsiniz? Layihədir. Yəni bu mahnı elə Özbəkistandan bir gözəl, oranın populyar oxuyanı, populyar müğənnisi mənim yaxın dostumdur indi hal-hazırda. Oca dostlaşmışıq biz. Donyar Qayıpov. Onun bir mahnısında mən sizin verilişinizdə ifa eləmişəm. Mənə hədiyyə eləmişdi. Amma Azərbaycan dilində ifa eləmişdim. Yəni bu səfərdə gözlənilir ki, Səmərqənd şəhərində böyük bir gözəl şəhərdə mən orada olmuşam. Gözəl, yəni çox böyük çox bir kütlə şəhər. Əhali arasında Sevdir, böyük bir konsert olacaq. Amma gözəl. Fikrimcə stadionda olmalıdır. Böyük, İnşallah yəni, sizə hamısı. Uğurlar arzulayıram. Və orada biz Donyar Qayıpovla da bizim bir klip məsələmiz var ki, ikimiz bir mahnı oxuyacaq. Duet mahnı oxumuşuq. Daha doğrusu oxumuşuq hazırda. Nə gözəl. O mahniyə də klip çəkiləcək. Sizə uğurlar arzulayıram. Sizə böyük nailiyyətlər, bəli, uğurlar arzulayıram. Yəqin ki, qayıdandan sonra oranın təəssüratlarını gəlib sizinlə bölüşəcək. Mütləq. Mən deyirəm elə, elə bax, sözü dediniz, bizim Südabə xanımın ifasında gözəl bir şeir də dinləsək, lap yerinə düşər. Çox sağ olun Dilşad xanım, təşəkkürümü bildirirəm. Bütün dinləyicilərimizi salamlayıram, yəni bir kuplet şiirlə salamlaya bilərəm. Sevirəm deməyə utanım niyə? Eşidin ay illər, sizi sevirəm. Çöküb dizim üstə ana torpağa, ocağı sevirəm, közü sevirəm. Mən sizin hamınızı sevirəm. Sənə çəkdirəcəm o qədər acı. Hələlik yolunu az, eybi yoxdur. Həsrətə bələyib qəmə bükəcəm, verdiyin vədləri poz, eybi yoxdur. Çəkəcəm çarmıxa, salacam qana, elə od vuracam, külün də yana. Dözməyib qəlbinin sızıltısına, dərdini fələyə yaz, eybi yoxdur. Sehir tək, tilsim tək qalıb qəlbində, səni sızladacam min dəfə gündə. Südabə ah olub, qalar dilində, öldür, məzarını qaz, eybi yoxdur, eybi yoxdur. Dilşad xanım, deyirəm, bəlkə biz bir deyişmə eləyək. Deyişmələr həmişə sevilib. Ağardan ağardıb şəvət elimi, bir zaman var idi qara saçlarım. Sümbül sığalında qrov görünür, daha naz eylənir yara saçlar. Gəl belə qəmlənmə, a gözəl bacım, vaxtsız ağarmasın qara saçlarım. Qıyma, ürəyinə vurmasın yara, yenə gəl-gəl desin yara saçlar. Qondarma bəzəyə yox ehtiyacım, məni belə görün, ay anam bacım. Bəmbəyaz tellərin başımı da tacım, heç kəsi çəkməsin, dara saçlar. Sev, sevil, yaxın ol səadətinə, qoy şübhə düşməsin məhəbbətinə. Burulsun, tökülsün dal gərdəniyə, çəksin aşıqını dara saçları. Hər yaşın öz dövrü, öz zamanı var. Ömrün hər fəslinin bir dövranı var. Hər kəsin Allahdan bir fərmanı var. Haqqdan boyanıbdır. Nura saçları. Qocalığa boyun əymə, yad bilər. Saçlarında dəni görər, yad gülər. Amma bil ki, dağ başına qar gələr. Nazlana-nazlana, dara saçları. Hər kəsə haqq versin taliyi, baxdı.
Zamanın selində çoxları axdı. Ağa qara yaxmaq böyük günahdır. Təzədən düşməsin tora saçlar. Şairlərin ilhamında aranıb, bu gözəllik ilahidən yaranıb, şehdə çimib, küləklərdə daranıb. Salıbdı çoxunu tora saçları. Gəlin hərizə deyib ağ eyləməyin, boyalı təpənib dağ eyləməyin, güllünün saçına lağ eyləməyin, boyasız gedəcək yora saçlarım. Çəkmə südabəni dərdə möhnətə, sənin kimi mələk gərək cənnətə, sən layiqsən hər dəyərə hörmətə, o yüzdən boyanıb nura saçları, o yüzdən boyanıb nura saçları. Biraz duyğulandım. Allah sizi var eləsin. Allah sizin doğrudan da çox sağ olun. Avaz, şeir, şeirdə məna, məntiq, fəlsəfə, hamısı var olasınız. Çox təşəkkür edirəm. Belə yerdə Nadir müəllim niyə otursun ki? Nadir Bayramlı gözəl bir musiqi ilə. Ümumiyyətlə, bəli, bu duyğulu anlardan sonra biraz da bir balaca Şan Əhməd Ruhəli mahnı oxuyub. Bəli, buyurun. Oyuna gülüm. Ay, nə gözəl. Bəli, bəli. Mikrofonu danışın, zəhmət olmasa Nadir müəllim. Oyuna gülüm olacaq, yəni istəsəz reks edə bilərsiniz. Baxın da, xoşunuza gəlsin. Estağfurullah. Thank you.
reklam dəqiqələrimiz başa çatdı. Nadir müəllim, bir daha sizə təşəkkür edirik və bizim gecənin sehri, sehrində verilişi bizim bütün ekip hazırlaşırıq ki, qabağa Novruz çərşənbələr gəlir. Həm çərşənbələrdə, həm Novruz bayramı üçün gözəl bir proqram hazırlama fikrimiz var və fikirləşirik ki, bizim bir sir var, onu deməyəcəm. Və hər bir insan üçün bir gizli sürpriz eləyəcəyik və həmin adamları həmin anda o qulaq falına filana çıxmırlarmı? Həmin anda siz dəyərli, gözəl sənət adamlarını dəvət eləyəcəyik və gizli çəkdiklərimiz papaq atacaq gəlib qapınıza. Qulaq falına çıxacaq. Görək kim bizim papağa nə atır. Bir telefon zəngimiz var. Ona cavab verim, sonra maraqlı söhbətimiz eləyək. Alo. Alo. Bəli, bəli. Axşamınız xeyir. Yardımdasınlar atın. Axşamınız xeyir olsun, xanım. Kiminlə danışırıq? Yardımdan. Baxırıq ben işinizə. Mən sizin verişə baxıram. Dilşad xanım. Bəli, bəli. Çox gözəl verişdir. Oradan mən dəyərli qonaqlar görürəm. Nizami müəllimi. Nadir müəllimi, Samədin bəyi görürük, onlar həm bizi, hər birisi bizim xalqımızın sevimlisi. Eləcə də deməli orada Aşıq Pərin Məclisin üzvləri Güllü xanım Tamarlını və eləcə də sevimlik dairəmiz Südəbə xanım İrəvanlı görürük. Aşıq Pərin Məclisin üzvlərinin fəaliyyəti hər kəsə, bütün Azərbaycan xalqına məlumdur təbii ki və belə verişlərin tez-tez kesməsinin tərəfdarıyıq. Valla, baxıram verişə, zövq alıram. Həvəslə baxıram, valla. O gözəl ifalar, gözəl şeylər. İndi dəyişməyə qulaq astım. Başda Pərvanə xanım Zəncəzurlu olmaqla orada, çünki Nazız xatından gələn estafeti məhz bu xanımda davam edir. Mən yardımdan Dağ Sədə Birliyinin sədriyəm. Şair demərəm özümə, amma yazı pozu adamıyam mən də. Belə bir işlərin xoşlayıram və həmişə izləyirəm. Adınızı zəhmət olmasın. Qalın kismət edir, nə vaxtsa sizin verişə dəvət eləsə bir dəfə gələrəm də yardımı təmsil edərəm orada. Mütləq, mütləq. Məlim, adınızı zəhmət olmasa. Əlisəv Əhmədoğlu Yardım rayonundan Dağ Sədə Birliyinin sədriyəm. Nə gözəl, nə gözəl. Biz çox sağ olun, var olun, təşəkkür edirik. Biraz vaxt məhdudiyyətimiz var. Və elə biz buradan yardımlı cəmaatına böyük təşəkkürümüzü bildiririk. Ümumiyyətlə, bizim dəyərli izləyicilərimiz həddindən artıq çoxdur və rejissor da bizə mənə deyir ki, o qədər zənglər var ki və bizim hətta telefona qoşula bilməyən bizim daim izləyicilərimiz var ki, hansı ki, Rəhilə xanım, Rəhimə xanım, Xalid üç bacılar da daim bizim verilişin izləyiciləridir. Sürayyə xanım, çox bizim daim tamaşaçılarımız var. Adları yadımda qalanlar bunlardır. Hər birinizə təşəkkür edirəm, var olasınız. Əlbəttə, siz də dəvət eləyərik, buyurun. Gözəl insanlar üçün bizim qapımız həmişə üzünüzə açıqdır, əzizlərim. Və deyirəm ki, Nizam müəllim, bəlkə elə o qarmanı götürək yenidən gözəl bir ifanızla elə bizim bu dəyərli izləyicilərimizə bir musiqi təhbəsi olur. Mən bugün görürəm, poeziya məclisidir, çox gözəl də abu-hava var. Elə mən də bir aşıq musiqisi ilə yalvara-yalvara istəyirəm ifanı. Nə gözəl, nə gözəl. Bir telefon zəngimiz var. Alo, alo. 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 Axşamınız xeyir. Axşamınız xeyir olsun. Dilşad xanım, axşamınız xeyir. Axşamınız xeyir. Salamı edək sizin. Əleykümə salam. Sizin verilişə mən daimi izləyiciyəm. Mənim orada Samədin qardaşı məyləşib. Nazir Bayramlı. İmişlidən sahildir. Təbrik edir sizin qonaqlarınızdan. Siz daimi izləyiciyəm. Gözəl verilişdir, baxımlı verilişdir. Samədin qardaşım sazı gətirməyib ora. Bugün gətirməmişəm. Bugün gətirməyib. Çox təşəkkür edirəm sahib müəllim. Çox minnətdaram. Elə imişli cəmaatını da buradan salamlayırıq. Minnətdarıq. Telefon zənginizə görə. Buyurun, Nizam müəllim. We'll be right back.
olmalısınız. Valla, bugün mən də doğrudan bir zövq aldım. Əsl musiqi zövq aldım. İşə salın, mənim bu dostum Sahil, yəni imişlidən çox gözəl bir oğlandı. Gözəl bir nəslin nümayəndəsidir. O saz soruşdu, həmişə mən sazdan görürdü oyda. Mən, bilirsiniz də, mən sizin verilişlərdə bir dəfə sazdan şirək eləmişəm. Mən sazla ifa edirəm. Bilsəydim, əgər bu imaq bu gözəl xanımlar, şairə xanımlar olacaq, burada tembolədə. Pəri məclisinin üzvləri. Gözəl bir saz. Sən ancaq gör, mən nə deyirəm, qurban sənə, ancaq bu gün hamının burada könlü saz ağasındadır. Hə, məncə getir. Aşıq olmasan sazın anəməz. Aşıq olmasan sazın. Az qalıb da. Dişat xanım, inanın, bir qəşəng milli forma tikdirmişəm. Bayağı da ürəyimdən keçdi ki, evdən gətirir. Heç rahat olmuyor. Sonra yadaşım deyir ki, Novruz bayramında yiyib bir ifa eləyərsə qalsın. Yox, Novruz da çərşənbələr gəlir. İnşallah, inşallah. Ancaq Dişat xanım deyir, taxtanın, dəmirin, şüşənin, daşın dəli vurğunuyam, öz ustasıyam. Qəfəsdə pənəngəm, qolları bağlı, əlac gözə qalıb göz ustasıyam. Sazı tərpədirəm nabələt kimi, desəm ki, çalıram ədalət kimi. Söylənər adıma bir qərət kimi mən deyə bilmərəm saz ustasıyam. Ay, nə gözəl. Yəni, bacardığımı ifa edirəm amma sazlayam. Dişar xanım, bu anda gözəl bir bizim pəri qızlarımız. Onun demək yerinə düşər ki, biz ilin bütün günlərində bu geyimi geyinirik. Təkcə bayram günlərində yox. Bizim anamız, bacımız, baş tacımız Pərvanə xanım bizi bəzəndirib, düzəndirib göndərib bura ki, biz onun sözündən çıxa bilmərik. Mütləq Kəlağayda getməlisiniz, milli paltarda getməlisiniz. Olmalıdır, bunu olmalıdır. Oradan salamlayırıq, bəli. Əzabını, əziyyətini qiymətləndiririk, bütün pəri qızlarını salamlayırıq. Sudaqı xandakı deyişik? Deyirəm, elə deyişin ki, bəli. Həmi vaxtımız da az olsun, həmi bizim Samədin də gözəl bir ifa eləsin. Bax, bəli. Buyurun, vaxt itirməyək. Mən əzəldən haqq yolunu almışam, öz boynumu nur kəməndə salmışam, rübabımda bircə hava çalmışam, başına dönmüşam ulu sevdanı. Dolanır dünyanı mənlə yanbayan, çovğunu tufanı yeni sevdamı. Sürünür arxamca diyar ba diyar, keçir gədiklərdən yolu sevdam. Əmr eyləyib hər əmrinə hazıram, zülm eyləyir hər zülmünə dözürəm. Bir qəvvasam dəryasında üzürəm, çox çətin olsa da yolu sevdam. Nə qədər vursa da nadanlar tənə, sevmişəm, sevirəm, sevəcəm yenə. Yar verən əzab da əzizdir mənə, buraxmır yaxamı, əl sevdamı. Göylərə çatsa da amanım, ahım, haqqın qapısıdır ulu dərgahım. Əzəli sevincim, sonu pənahım, başımda heyəsi, yeri sevdamı. Ürəyim bölünüb, olsa da aldan, eşkim bu dünyaya oxuyur meydan. İradəm folahtan, dözümüm imman, bülbül tək oxuyur dil sevdam. Nadanlar aləmə eyləsə də car, onun əlindədir küllü ixtiyar. Qoy belə desinlər bu güllü eldar, olubdur köləsi qul sevdam. Südabə canını edəcək təda, tək onu sevəcək fani dünyada. Adı dastan olub eldə obada, gəzəcək dillərdə dəli sevdam, dəli sevdam. Sağ olun, var olun. Samədən, əkə bu şeirdən sonra gözəl. Gözlərim üstə bir açıqlama verin, mən üzr istəyirəm Nadir müəllimə sizdən, üzr istəyirəm, yəni mən evdən çıxanda son vaxtlar bir mahnı oxumuşam, mən də bir türk mahnısı oxumuşam. Səhv edəmirəmsə, bu mahnını ilk İbrahim Tatlıses oxuyub, İmperator. Sonra mən Murad Qurşundan eşitdim onu sonra, yəni xoşum gəldi o mahnından oxudum. Mənim üzr istəyirəm hər birinizdən, qızım. 11 yaşında bir qızım var. Hə, onun mənim ifamda çox sevdiyi bir mahnıdır və qapıdan çıxanda da deyib onu. Hə, arxamda da qışqırıb ki, ata hökmən, hökmən. Muradkinin qapısı deyir özlə. Mahnının adı Mardin qapılarıdır, Ləman. Ləmanı burdan öpürük və əlbəttə Ləman balamızın arzusu mütləq yerinə yetirməlidir. Və onunla bərabər deyir bacım qızı Zeynəb qoyardın səşim ikinciməsin. Məndən çünki bu iki qız ikisi də mənlə nəfəs alır. Allah sağlasın hər ikisini. Çox sağ olun. Buyurun. Buyurun.
Səmədin bəy, var olasınız. Onu da deyim ki, Nadir müəllimin də türk mahnıları çoxdur. Çox gözəl. Bilirsiniz, türk mahnısının olduğu kimi çatdırmaq da var da. Gözəl ifa lazımdır. Mən türk mahnıları sevirəm. Özə bu Qaradənizdə. Çox möhtəşəm mahnısı. Çox gözəldir. Çoxdur. Həsrət qaldım. Sonra bir çox mahnıları ki, məsələn, ki var, mən onları ifa eləmişəm. Əslində, türk mahnıları ilə bizim mahnılar. Bizə çox yaxın, fərqi yox ki. Bəli, çox yaxın. Onu olduğu kimi gözəl ifa lazımdır da. O, hər... Məllim ona qiymət verə bilər ki, mən onu olduğu kimi ifa edə bildim yoxsa yox? Yox, gözəl. Qaradəniz ləhcəsində özdə. Hər hənizdən bilmirəm. İndi... Hə, söhbətsiz deyir, çatırıq. Sizin əgər deyir, bizim rejissor çox söhbət eləməsəniz, onlar da oxuyacaq. Amma mən o söhbətin yerinə, mən deyirəm, iki gözəl səsə sahib olan, bizim Azərbaycancın gözəl, tanınmış bir gözəl səsə sahib olan sənətkarı Nadir Bayramlı və bizim gənc gözəl səsə sahib olan Saməddin bəy. Hərəniz bir cəbənd, bir boğaz işlədə bilərsiniz bu canlı. Canlı. Sonra öz ifanızda buyurun, vaxtı da almayaq. Bir cəbənd. Hər hənizi iki cəsətdir. Nə olar? Ölürəm də o canlı musiq üçün. O boğaz da var sizdə. Onun Nadir müəllimin yanında o... Fərq edəm, bizdə səs gəlsin. Nadir müəllimin vidoxdur. Vaxtı almayın, oxuyursunuz, oxuyun. Hayır, yəqin şöpəcəyik. Rəsə edəcək, yavaş edəcək. Seva seva gözdim bu yılları, tela tela düzdüm ben gülleri, baka baka yollara axtarıram seni. Baxa, baxa yollara, axtarıram səni mən. Şirin sözün gəlmədi, iki gözün gəlmədi. Şirin sözün gəlmədi, İki gözüm gəlmədi. Yetər, səsinizə qurban. Var olasınız, Allah bu səsi sizə çox görməsin. Görməsin.
Elə bir dünyanı verirler mənə, nazlara nazlara uyar gələndən. Elə bir dünyanı verirler mənə, nazlara nazlara uyar gələndən. Min ilham gətirir şair qəlbimə, gəlin tək bəzəni bahar gələndə, bahar gələndə bana may balam. Aşqənə gəlsən sözündən gələr, bülbülə əsirlik səsindən gələr, səsindən gələr. Zeydana nə gəlsə gözündən gələr, Zeydana nə gəlsə gözündən gələr, qınasın gözünü gözə gələndə, bizdən ayaq kəsən gözəl, bizdən ayaq kəsən gözəl. Dur gəl nazlana nazlana, dur gəl nazlana nazlana, aşığından küsən gözəl, aşığından küsən gözəl. Dur gəl nazlana nazlana, dur gəl nazlana nazlana, ay qız nazlana nazlana, dur gəl nazlana nazlana, sən gəl nazlana nazlana, yarın nazlana nazlana. Sen gel nazlana nazlana, ciran nazlana nazlana, hanım nazlana nazlana, gülüm nazlana. Sağ olun. Və bizim nə qədər vaxtımız var? 7 dəqiqə vaxtımız var. Və mən deyirəm ki, sonluğu Nadir müəllimin ifasında gözəl bir mahnı ilə tamamlayalım. Hələ bir dənə şeir deyilsin, sonunu da Nadir müəllim. Yenə dəyişməyəm. Amma siz çox şeir, uzun şeir olmasın. 7 dəqiqəmiz var. Siz şeirdin, sonunu da Nadir müəllimin gözəl bir ifası. Önündədir bu yolarkən, bağrına bas ömür varkən, eşq dünyanı cənnət məkan, eylər ay ömrüm günüm. Qoy anladım dərdimi, gör sevirəm mən kimi, qəlbim ona eşqimi, söylər ay ömrüm günüm. Həyat qaynar, olma bumbuz, eşqsiz ömrün olar ucuz, eşqə bağlı oa yıldız, göylər ay ömrüm günüm. Günəş onla gücalar, göylərinə ucalar, ona tərəf açılar, əllər ay ömrüm günü. Lal duyğular gələr dilə, naxış vurar hər könülə, öz eşqini bülbül gülə, söylər ay ömrüm günü. O qiblədir, o kəbə, odur çalan qələbə, olmasa südabə, neylər, neylər ay ömrüm günü. Özü qurar bu oyunu, tutar dünyanın toyunu, eşq hər zaman öz boyunu, boylar ay ömrüm günü. O dünyanı boşaltdı, 7 günə yarattı, onun əmrinə yattı çöllər ay ömrüm günü. Eşq dünyanın din imanı, eşq yaşadar bu cahanı, güllü eşqsiz bu dünyanı. Neylər, ay ömrüm günü. Neylər, ay ömrüm günü. Çox. Və mən sağollaşıram, vaxtımız çatdı. Bax belə dəyərli tamaşaçılar, bir saat yarım göz qırpımında başa çatdı. Sağ olun, Allah amanında qalın. Birinci gün, eyni gündə, eyni vaxtda, eyni saatda görüşənə qədər çalışın, özünüzü qoruyun. Buyurun, Nadir müəllim.
ya tək qaldım bilinməz. Bu həsrətdir, asan bitib tükənməz. Məndən qaçmağının səbəbi nədir? Yürəksinmirsə bu bəhanədir. Mənim məhəbbətim çox şam. Asan bitib tükənməz. Gəl, yürəyimin parası sənindir. Gəl, gözlərimin qanası sənindir. Gəl, sözlərimin əlası sənindir. Gəl, işinə möktadam sevgilim, dön artıq ömrümə. Gözlərim